Mən Avaşovarayevə 52 yaşım var. Yəni gözlərimdə problemlər vardı. 3 ilə yaxındı mən evdən heç yana qırağa çıxa bilmirdim. Yəni toylara da gedə bilmirdim. Yəni kimlənsə yəni söhbət eləyəndə, ünsiyyətdə olanda söhbət eləyəndə yəni özümü qaçırdırdım, diqqət çəkirdim, utanırdım. Yəni əməliyyatdan sonra gözlərim tam açılıb. Yəni qoda sevinirəm, həkimə təşəkkür edirəm. Ətrafdakı qonşularım, qohumlarım da məni görəndə sevinirlər ki, tam gözlərin açılıb, şükür Allaha. Rayon hospitalına təşəkkür edirəm, Zərif Atayevə təşəkkür edirəm.